Bakıda koronavirus əleyhinə peyvənd olunan 28 yaşlı gənc vəfat edib. Xəbər zamanının əldə etdiyi məlumata görə, Bakıda poliklinikalardan birində peyvənd olunan Liftiyev Elməddin Babulluoğlu bir neçə gündən sonra vəfat edib. Onu korona xəstəsi olduğu halda peyvənd ediblər. Bu barədə manşet aza peyvənddən vəfat edən Elməddin Liftiyevin qardaşı Qabil Liftiyev məlumat verib. Məndən xəbərsiz gedib peyvənd olunub. Peyvənd olunan günü qızdırması 39-a qalxdı. Təcili yardım çağırdım. Peyvəndə görə qızdırması qalxıb keçəcək dedilər. Ertəsi gün hər şey normal oldu. Onun sabahsı qardaşımın vəziyyəti pisləşdi. Həkimlə əlaqə saxladım. Dedi ki, dərhal KT etdirin. KT etdirdim, məlum oldu ki, qardaşımın ağciyərində 40% buzlaşma var. Belə vəziyyətdə peyvənd ediblər. Həmin gün axşam Məmmədlidəki modul tipli xəstəxanaya yerləşdirildi. Orada da vəziyyəti daha da pisləşdi. Həkimlər oradan xəstənin köçürülməsini istədilər. Çünki orada qardaşıma görə lazımi avadanlıq yox idi. Bunu orada həkimlər dedilər. Dəfələrlə təbibə müraciət etməyimizə baxmayaraq köçürülmə və qardaşım vəfat etdi. Lənkəranda dəfn etmişik. Bugün 3 mərasimidir. Qardaşım nişanlı idi. Məsələ ilə bağlı təbibin sözçüsü Elnarə araşdırılacağını bildirib. Peyvənddən vəfat etməsi iddiası onların fikridir. Bunun sübutu yoxdur. Bu məsələ araşdırılacaq. Həkimlər, ekspertlər araşdırma etdikdən sonra rəsmi məlumat veriləcək. Qeyd edək ki, bir neçə gün əvvəl tanınmış bloger Elçin Lembaranski də peyvənddən öldüyü iddia edilən xəstə ilə bağlı Məmmədlidəki modul tipli xəstəxananın önündən xəstə yaxınları ilə birlikdə təbibə müraciət edərək xəstənin başqa xəstəxanaya köçürülməsi üçün kömək istəmişdi.